İcra başçısı ilə ailədən qonaqlara şəkil qadağası. Məlumata keçməmişdən öncə kanala abunə olmağı unutmayın. Ötən gün Ağstafa rayon icra hakimiyyətinin başçısı Seymur Orucov və tanınmış apacı Alidə Mustafayevanın toyu baş tutub. Qafqaz Info xəbər verir ki, paytaxt restoranlarının birində keçirilən tədbirdə Alidə Mustafayevanın həmkarları sosial şəbəkələrdə fotolar paylaşıb. Maraqlıdır ki, qonaqlar yalnız öz şəkillərini paylaşıb. Əldə etdiyimiz məlumata görə cütlük qonaqlara onların şəkillərini yaymağı qadağan edib. Qeyd edək ki, Seymur Orucov, İqtisad Universitetinin sabiq rektoru və keçmiş deputat Şəmsəddin Hacıyevin qızı Çeşmi Hacıyev ilə ailəli olub. Onlar bir müddət əvvəl rəsmi şəkildə boşanıblar və 4 övladları var. Alidə Mustafayev isə fəaliyyətinə ATV telekanalında başlayıb. Daha sonra ANES TV-də və ITV-də çalışıb. Hazırda AZ TV-də aparıcıdır. Həmçinin AZ Telekom MMC və Bak Telekom MMC-nin mətbuat katibi vəzifəsində çalışır.